Anamanın uzun illərdən bəri partneri olan Amerika Birləşmiş Ştatlarının Marshall İrsin İnstitutu tərəfindən 2023-cü ilin iyul ayına qədər Azərbaycana 30 baş mina axtaran itin təhvil verilməsi planlaşdırılır. İlk 10 xüsusi təlim keçmiş it mina təmizləmə agentliyinə ötən gün gecə saatlarında Silkway West Airlines şirkəti tərəfindən təmənnasız olaraq çatdırılıb. 30 baş mina axtaran itdən 18-ini Birləşmiş Ştatların Marshall İrsin İnstitutu tərəfindən donorlar hesabına maliyyələşməsi həyata keçiriləcək. Marshall İrsin İnstitutunun mütəxəssisi də Azərbaycanda 10 iti müşahidə etməkdədir. Səfər bir neçə günlük nəzərdə tutulub və əsas məqsəd uçuş zamanı itlərin narahatçılığının azalmasını təmin etmək. Habelə Azərbaycana gəldikdə iqlimləşmə və yeni bələdçilərə uyğunlaşma prosesinə töhfə verməkdir. Xatırladaq ki, hər iqlim dəyişməsi dörd ayaqlı mina axtaranlar üçün ciddi sınaqdır. Anama ilə Marshall İrsin İnstitutu arasında faydalı əməkdaşlıq əlaqələri 2005-ci ildən başlayıb və davam etməkdədir. Bugünədək Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin və fərdi donorların dəstəyi ilə Marshall İrsin İnstitutu tərəfindən Azərbaycanın mina təmizləmə proqramına 36 baş mina axtaran və 4 baş partlayıcı axtaran it hədiyyə edilib və həmin itlər agentlikdə təlim və akkreditasiyadan keçərək təyinatı üzrə əməliyyatlara qoşulub. Qeyd edək ki, Marshall İrsin İnstitutunun prezidenti Perry Baltimore'un 26 avqust tarixində Azərbaycana səfəri çərçivəsində Anamanın idarə heyətinin sədri Vüqar Süleymanovla anlaşma memorandumu və müqavilənin imzalanacağı gözlənilir. Həmçinin Anamanın Füzuli rayonundakı minaxtaran itlərin təlim mərkəzini ziyarət məqsədi ilə İnstitutun nümayəndələrinin işğaldan